Salam əziz babanlar, hər birinizi Qubadan salamlayırıq. Mahmud bəylə çəkilişirik, yağış yağır bir tərəfdən. Bəli. Bu çəkilişdə vacibdir, eləyəcək inşallah. Mütləq şəkildə. Deməli, bu maksima üzərində olan karmen çeşididir bu. Yəni, bəli. Kalibro olaraq bunun kalibrasına çatan ikinci bir qlas tanımıram mən. Kim nə deyirsə desin. Yəni, Allah-hazırda gözünün qabağındadır burada. Əmin, bir dənə kalibro olaraq. Maşallah. Hayır, yəni, bu boyda kalibra mümkün deyil. Yəni, bax. Yəni, kalibrası çox. Gəl, buranı da göstər. Gəl, Əmin. Bax. Bak, kalibri yetişmiyor böyle. Kalibrası çok güzeldi kalibrası. Mütləq şəkildə qırağdan qəşən götür kadrı. Gəlin bura bak. Gəlin bura bak. Bak, ne kadar çok getirsə də budaq, yani kalibrası xırdalaşmaz bunlar. Kalibrini saxlaya. Yani bir dənəsini normal, bir dənəsini götürür. Ver bana. Bak, bir dənəsini kalibrasını qoya. Otuz ikiye heç. Yaxın gəl. Bak. Haradasa 34 var. 35-dən keçir. Aha. 34 nəqd var amma. 32-yə heç. Bax. Yəni 34 rahat var yani. Bir dənəsini göstərim bunlardan. Yəni 34 rahat var. Kalibr olaraq. Al mikrofonu sənə mi? Mən davam edəcəm. Mikrofonu sən tut. Bax burada da var gözəl bax. Tik-tik olanlar daha kalibr aldı bunlar. Bax orada bax. 32-dən yuxarıdır yəni. Demək ki, burada belə baxıram, heç 32-dən aşağı kalibra görünmür. Bəli, normal. Hə, 35-ə, yəni 34-dür, yəni bu biraz şeydir. 32. Maksimum 14. Maksimum deyil, bu, yəni verimi də budur yəni. Bu il heç bir gələs olmasına baxmayaraq, yəni ki, verim olur. Bu yaxından çək kalibrasına bax, o yəni məlum məsələ var. Nə boyda kalibrası var, bax. Yəni, biz psikologçu olsaydı, üstünə qoyub. Hə, hamı eynidir. Dönüş maşında bəlkə var. Bir daha bu kalibrini. Bura qoy. 35-ə qoy. 35. Keçmir. Yəni 35 rahat var yəni. Bəli, bəli. Hə. Ha. Bir Kizella 6 üzərində Royal Highland-də bir keçmiş. Aha. Maksimum 14. 5-in neçədir bura? Yoxsa neçədir həkim sxemi? Buran həkim sxemi neçədir? Bura 6-nın 4-ədir. 6-nın 4-ə. 6-4-ə. Aha. Amma 6-4 maksimum üçün 6-4 daha uyğundur. Bəli. 5-3-ü heç məsləhət görmürük biz. Aha. Bir dənə misal sortlar var ki, onlara eləmək olar. Amma Carmen-di, bu çeşidlər ki var, 6-4 daha uyğundur yəni. 6-4-dən sıx əkilməməlidir maksimum. Uğurlar olsun inşallah. Bax, bana da xeyrin görsün. Gördüyümüz kimi. Kalibraya bax. Kalibir super, həqiqətən. Bir baxaq görürüm. Karimin. 35 deyil bu. Maksimum üzərində. 35 nədir? Bu 36 kalibra haradasa. Maksimum üzərində Karimin sortu əziz babanlar. Baxın. Yəni. Həqiqətən bu kalibri mən birinci dəfə də gördüm belə. Bir gəlmişkən bu Royal Highland-də. Uğurlar inşallah. O birisi videolarda görüşəndək.